Yeah, oh, you should see this. Amin Sadıqov 2 il öncə Ermənistanla Azərbaycan arasında baş vermiş aprel döyüşlərindən sonra yeriyə bilmir. Döyüşlərdə yaralanıb və Bakıdakı hərbi hospitala gətirilib. Orada 6 ay qaldıqdan sonra təxris olunub. 2 il yarımdır ki, əll arabasına tutunub. Hər bir şey öz yerində olacaq. Narahat olmayın, siz qalxacaqsınız. Biz sizi bu vəziyyətdə qoymaraq ki, qalasınız. Sizi qaldırıb verəcək atanıza, ananıza. Necə xidmətdə olubsuz, o şəkildə də verəcək. İndi necə olsun ki, 6 ay ərzində mən xidmətimi düzgün təşkilləmişəm, salamat olmuşam. 6 ay ərzində bu vəziyyətdə mənə hərbi hospitaldan mən təxris eləsinlər. Mən müalicəmi köməkdarıq eləsinlər. Cənab Nazir Prezidentimiz, Mehriban xanım, bütün nazirlərimiz, hər kəs dinləsin məni. Mən xidmətimi necə düzgün təşkilləmişəm, verdikləri əmri icra eləmişəm, döyüş tapşırığına kimi hər bir şeyi yerinə yetirmişəm, salamat hərbi xidmətdə olmuşam, o şəkildə də salamat olmuşam, salamat da məni versinə valideynim içinə, aləmi uşağım içinə. 2 il yarımdır mən qalmışam acınacaqlı vəziyyətdə, yaralarım bərbat olub gedir, çürüyüb gedirəm. Amin Sadıqov həftədə bir dəfə şoka girir. Qıc olması tutur, təzyiqi də yüksəlir. Yaralanandan sonra ona 8800 manat sığorta pulu ödənilib. Ancaq deyir ki, bu pul müalicəsi ayağa qalxması üçün yetərli deyil. Bu yüzdən bankdan 10.000 manat kredit götürüb. Aldığı pensiyasının yarısını kreditlərə, yarısını da dərmanlara xərcləyir. Umduğu köməyi yetkililərdən görmədiyini deyir. Bir insan üzr istəyirəm, yüngül çölə çıxa bilməsin, bu şrankına çıxsın. Üzr istəyirəm, ağır çölə çıxanda da, qoy hər kəs bilsin, cənab prezidentimiz də bilsin, nazirimiz də bilsin, Mehriban xanım da bilsin, bütün hər kəs bilsin, aidiyyət orqan, bir insan, bir kişi xaylağı, cavan ailə palazda çölə çıxmağı necə özünə götürə bilər? Bir beləm devlətin büdcəsi var, bir beləm pulu var. Necə olsun ki, buna göz yumurlar? Mən də hərbidə olmuşam, mənim bizim kimi qardaşlar, bizim kimi olanlar, siz, bizim kimi insanlar sizi müdafiə edir də. Budur bizim, bizə göstərdiyiniz qayğı. Prezidentimizə yalvarıram, orqanlara yalvarıram, buna köməkdarlıq edirəm. Bu insanın əti belə kəsilməz bunun. Həkim lazımdır buna. Yaralar keçmiş əskərin təkcə bədənində deyil, ürəyini də sirayət edib. Tez-tez şəhid xəbərləri eşidirdi. Amit dözmədi, yenidən hərbi xidmətə getdi. Bu yolda hər acıya dözərəm deyirdi. İndi isə dövlətin laqeydliyinin onu paramparça etdiyini dilə gətirir. Hətta bir il öncə Prezident Administrasiyasına kömək üçün qəbula üst tutanda onu həbsə yollayıblar. Onlar məni, atamı 6 saat həbs cəzasına göndərdi, Səbəbi polis idarəsinə. Dedilər ki, bəs həkimə göndəririk, taksi, London taksinə mindirdilər bizi. Bir də baxdım ki, Səbəbi polis idarəsində bizi gətirdilər, düşürdülər. Üzr istəyirəm, bölməyə düşəndə 6 saatdan sonra bir stəkan suyu bizi polis vermədi. O əziyyəti biz çəkdik orada, 6 saatdan sonra mən özüm şoka düşdüm. Şoka düşəndən sonra bizi göndərdilər Sabancı balinsəsinə. 2016-cı il aprelin 2-sində qızışan döyüşlər ayın 5-nə qədər davam etdi. Hər iki tərəf ağır itki verdi. Onlarla hərbçi, mülki şəxs yaralandı, həyatını itirdi. O zaman yaralanan əskər valideynləri ilə görüşdə ölkə başçısı İlham Əliyev belə demişdi. Həkimlər mənə deyirlər ki, bütün yaralanlar sağalacaq. Onların sağlamlığı tam bərpa olmalıdır. Tam bərpa olacaqdır. Bəs təzə ürəyim getdi təzə. Amin Sadıqovun da ayağa qalxıb yenidən yeriməsi üçün möcüzə gərək deyil. Xəstəxanadan ona bildiriblər ki, bunun üçün 30.000 manata ehtiyac var.